بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومؤين وصلى الله على محمد وأهل بيته الطيبين الطاهرين لا سيما بقية الله الأعظم روحي وأرواح الْآلَمِينَ له الفدا السلام عليكم قرآن بصله araştırırdıq dedik متعال الله بذلنا elinde أمانته və insanların hidayəti üçün, insanların xoşbəxtliyi üçün göndərilmiş bu kitabla tanışlıq məqsədi ilə Allahın Quranda çəkdiği bəzi misallarla tanış olacağıq və misalları araşdıracağıq. Bu misallardan biri olan Bəqərə surəsinin 74-cü ayəsində gəlmiş və insanlar üçün çəkilmiş bir misal qəsavət-i qalb, yəni insanların Qalbinin qəsavet tutması, daş ürəkli olması barəsində deyilmiş misaldır. Sözü gedən ayə Bani İsrail barəsindədir. Bani İsraildan Hz. Musa'nın zamanında bir gün bir nəfər müəmmalı şəkildə qətlə yetirildi, dünyadan getdi. Və hər kəs qatilin arxasıca araşdırmaqda, qatili axtarmaq üçün əllərindən gələn edirdilər və qatil də deyiblər Həmin bu dünyadan getmiş sərvətli, imkanlı bu kişinin öz qardaşoğluydu. Bəziləri deyiblər, bu kişinin varına dövlətinə görə bəziləri deyiblər. Öz əmsi qızına aşiq idi və əmsi qızın buna vermədiyinə görə, əmsi başqası ilə evləndirdiyinə görə bu oğlan öz əmsisini qətlə yetirdi. Amma hamı qatili axtarırdı, qardaşoğlu da hamıdan daha artıq. Bunlar Həzrəti Musa'nın yanına gəldilər ki, biz Qatilə tapmaqda bizə yardımçı ol. Hz. Musa buyurdu. Vəhyi gözləmək lazımdır. Vəhyi gözləmək lazımdır. Vəhiy nazil oldu ki, bir dənə inək kəssinlər. Bu inəyin qanından bu öldürülmüş şəxsin bədəninə vursalar, bu şəxs özü dirilib öz qatilini tanıtdıracaq. Bunu kim öldürdüyin, deyər ki, kim məni öldürdü. Bu bəni İsrail, Yahud tayfası. Bunlar Hər şeydə inatkar olduqları kimi bu məsələdə də inat elədilər. Eşitmisiniz ki, getdilər, qayıtdılar, dedilər. İnək neçə yaşında olsun? Vəh nazlı oldu, nə qoca olsun, nə cavan olsun, dedilər. Nə rəngdə olsun? Vəh nazlı oldu, sarı olsun, görənlərin qəlblərini şad eləsin, görənlərə xoşhal eləsin. Qayıtdılar, nə növ inək olsun? vahil nazil oldu. Nə suvarmaqda istifadə olunsun, nə şoxun vurmaqda istifadə olunsun. Xulasa bu iynəyi tapandan sonra, iynəyi kəsəndən sonra, deildiyi kimi öldürülmüş şəxsin bədəninə bu kəsilmiş iynəyin qanından vurdular. Aylıb öz qatilini tanıtdırdı. Öz qatilinin dedi ki, mənim qatilim budur. Amma maraqlı budur. Bular bu məsələdən sonra ibrət almalı idilər. O çıd edək bazı insanlar daş ürəkli olurlar. Gördükləri hadisələrdən ibrət almırlar. Bən İsrail tayfası da bu hadisəni görsələr belə yenə Hzət Musa'nın dediklərinə tabe olmadılar. Hzət Musa ilə inatkarlığ etdilər. Peyğəmbəri inkar etdilər, Allahı inkar etdilər. Bunun üzərindən Mutaalalla Bəqərə surəsinin 74-cü ayəsində Misal olaraq buların ürəklərin misal vurur. Buyurur: "Summa qasad qulubukum. Sonra sizin qəlbilərinizi qəsabət bağladı. Sizin qəlbiləriz bərk idi, daşa döndü. Min ba'di zalika bu hadisədən sonra fəhiyə kel hicara u taş sim oldu. Au əşad tukasva. Bəlkə qəsavət baxımından daha da şiddətli oldu. Yəni buyurur ürəklər bu sizin ürəkləriniz daş kimi oldu, bəlkə daşdan daha möhkəm. Nəyə görə Mütəaləllah buyurur daşdan daha möhkəm. 3 dənə xüsusiyyət daşın Mütəaləllah səyyir buyurur. Baxın, bu ki deyirəm sizin ürəkləriniz daşdan daha bərkdir. Çünki daş daşlığı ilə onda bəzi faydalar var. Amma sizin bir yerə gəlib çıxmısınız. Siz Ruhunuzu bir vəziyyətə salmısınız? Ürəklərinizi bir vəziyyətə salmısınız? Sözün ürəklərinizdə heç bir fayda yoxdur. Buyurur: "İnnə minəl hicarəti lamayatafakkaru minhul anhar." Daşlardan bəzi növ daşlar var. Bunlardan çaylar qaynaqlanır, sular qaynaqlanır. Çünki dağın təpənin başında O suların yarılma daşlar yarılmaq nəticəsində bunlardan sular qaynaqlanır, bulaqlar yaranır və axıb çaya dönüllər. Bu növ bu daşdan istifadələr olur. Və inne minha lamaga shakka gu feyxrucu minhul ma. Bu daşlardan bəzi növləri var. Çaylar qaynaqlanmasa, bulaqlar əmələ gəlməsə də Bu daşlarda yaranan çatlar nəticəsində daşlardan su qalxar. Elə aləmi suvarmasa da öz tutumu qədərində su tutar və yoldan keçən hər bir kəs susuz şəxs üçün faydalı olar, ondan faydalanar. Və innə minhalə məyəh bitu min xəşyətillah. Və bir növ daşlar da var ki, Allahın xəşyətindən, Allahın ubuhatından, Allahın qorxusundan öz yerlərindən tərpənib öz yerlərindən hərəkət eləyirlər. Və mallahu bi gafilın amma ta'malun. Allah heç də sizin elədiklərinizdən bir xəbər deyil. Yəni elədikləriniz Allahın gözü qabağındadır ki, siz hansı ürəyə malik, hansı ürəyə sahibsüz. Sözə gedən ayədə mütaal Allah misal olaraq bu bəni İsrailin ürəyini daşa bənzətdi, buyurdu sizin ürəkləriniz daşdan daha qəsavətdir, çün sizin ürəklərinizdə heç bir fayda yoxdur peygambərə incar edirsiniz. Bir-biruza rəhmləmirsiniz. Mazluma belə rəhmləmirsiniz. Daş yəni faydaları var. Daşdan sular axır. Və daş Allahın qorxusundan hərəkətə gəlir. Ayədə ki qəlblərin, ürəyin qəsavətindən söz gedir. Ürəyin bərkiməsindən söz gedir. Görəsən ürək dedikdə fiziyoloji ürəkmi nəzərdə tutulur, yox başqa şeymi? üyrək mütaaləllah gəlməsin işdədir, qəlbi kəlməsin işdədir. Düzdür, malik olduğumuz bu qəlb Allahın möcüzəvi məxluqlarındandır. Çün bir dəqiqə ərzində 70 dəfəyə yaxın vurur və bir dəqiqə ərzində 2 dəfə bütün qanı insanın bədənində dolandırır və insanın bədəninin rütubətini, insanın bədəninin hərarətini təmin eləyir. Amma Quranın məqsədi qəlb dedikdə qəlbin qəsavət tutması demək dedikdə bu fizioloji qalb deyil. Çünki başqa ayələrdən istifadə olunur. Mutaal Allah buyurur, A'raf surasının 179-cu ayəsində məsələn, "Ləhum qulubun la yafkəhunə bihə." Onların qəlbələri var, amma onlar o qəlbələrlə düşünmürlər. Bu sözü dedikdə görürük ki, insan bu qəlblə düşünmür bu məcbeyinləndi. Və ya munafiqlərin borasında buyurulur: "Fi qulubihim marazun, fəzadahumullahu maraza." Onların qəlbilərində xəstəliklər var və Allah bunların xəstəliklərini daha da artırar. Baxanda görürük, bəzi munafiqlər var, bəzi 200dən insanlar var. Buların bəlkə də fizioloji baxımdan qat-qat başqalarından sağlam. Amma qəlb dedikdə Allahçı buyurur: "Buların qəlbiləri daşa o bənzədir və buların qəlbilərinin qəsavət tutar. Məqsəd insanın ağılı, əqli və insanın atifəsi, məhəbbət hissidir deməkdir. Ehsasatı deməkdir. İnsan qalbi daşdanmaqla düşüncəsində, düşüncəsinin üzərinə pərdə çəkirlər, məhəbbətin üzərinə pərdə çəkirlər. İnsan getdikcə o fitrətinə uyğun rəftarından döndükcə insanlığından dönər və insan kimi heç bir faydası olmadıqda qalbi daşa dönər və daşdan bəlkə də daha şiddətli dərəcədə möhkəm olar, bərk olar, faydasız olar ki, Allah misalla buyurur ki, daşın faydası olduğu halda bunların qəlblərinin heç bir faydası olmaz. Amma qəsalvətin səbəbləri kimi mütaal Allah Quranda səbəblər buyurub ki, nə səbəb oldu ki buların qəlbilərinin qəsavət tutdu? Buların qəlbiləri bərk idi. Bunlar insaniyyətdən çıxdılar. Maida surəsinin 13-cü ayəsində mütaal Allah buyurur: "Fə bima naqzhihm mīsaqahum la'annahum və ja'alnā qulūbahum qāsiyah." Onların öz əhdilərini, peymanlarını pozduqlarına görə Biz onları özümüzdən uzaqlaşdırdıq, Allah onları özündən uzaqlaşdırdı və onların qalblərinin qəsavətli qərar verdi və onların qalbləri bərk itdi. Daşa döndərdi onların qalblərini. Digər ayədə Mutaalallah qəsavətə səbəb kimi buyurur və la takun və la yakunu kəlləzin utul kitabe min qablu fatal alayhimul amadu fakasat qulubuhum və kasirum minhum fasiqun buyurur o insanlar kimi olmayın ki onlara kitab əta olundu yəni din onların ixtiyarında qoyuldu fətə alaeyhimul əl əmad ömürləri o qədər uzandı ki yavaş-yavaş növbəti peyğəmbərin gəlməsini görmədikdə belə düşündülər ki artıq bunlar hamısı füs idi boş idi buların qəlbləri qəsalət tutdu buların qəlbləri daşa döndü Yəni ikinci səbəb kimi bu ayədə qəlbin daşa dönməsində utal Allah insanların peyğəmbərlərdən uzaq olmasının səbəb kimi göstərir. Yəni insanın dindən uzaq olması, insanın Allahın kitabından uzaq olması, insanın haqq sözləri eşitməkdən uzaq olması, haqq məclislərdən uzaq olması insanların qəlbinin qaralmasına, qəlbinin daşa dönməsinə səbəb olur. Bir yerə gəlir çatır. Gözünün qabağında yaxınlarının dünyadan getməsinə baxmayaraq ölümü özündən uzaq görür. Dünyada yetərincə malın, dövlətin vəfasızlığını görməyinə baxmayaraq yenə mal, dövlət arzusunda əlindən gələni əsir gəmir. Hey zülmə duçar olur, hey haqsızlığa duçar olur. İnsanın qəlbi qəsavət tutur, ağlı pərdə örtülür. Atifə hissəsinə hissiyyətinə, məhəbbətinə pərdə çəkilir. Artıq insan kimi görüb insan kimi düşünə bilmir. Amma hədislərdə də bəzi səbəblər deyilib insanların qəlbinin qəsavət tutmasını. O cümlədən Əl-Ələs salam buyurur: "Ma caffatuddu illal qassatül qulub, liqasvatil qulub və muqasatül qulubu illa bi kasratiz zunub." İnsanların göz yaşı qurumaz, insanların mərhəmət hissi ölməz. Məcər qəlbin daşa dönməsi nəticəsində. Amma qəlb daşa dönməz, məğər insanların günahlara duçar olması, günahların çoxluğu səbəbindən. Yəni hədisdə Hz. Əmir Əli (əleyhissalam) insan qəlbinin daşa dönməsin, insan qəlbinin qaralmasına səbəb kimi günahları gətirir. İnsan heç günaha duçar olsa, günahdan əl götürməsə, günahda israrı olsa, günahın çoxluğu qəlbin qaraltdıb qəlbin daşa döndərir. Digər hadisdə Hz. Musa'dan mütaal Allah istəyir. Hz. Musa'ya xitabən Allah buyurur: "La tutawfil fi dunya amalak." Dünyada öz arzularını uzun eləmə. Arzularını, xəyallarını uzun eləmə. "Fayaqsu qalbuka ta'inche qalbi ve qaraltsın." Əgər arzuların uzun olsa, qəlbin qaralar. "Bəl qasul qalbi minni ba'id." Daş ürəkli insanlar, qara ürəkli insanlar, qəlblərinin qəsavət tutmuş insanlar məndən çox uzaqdılar, mütaal Allah buyurur. S Səbəb kimi burada arzuların uzunluğunu gətirir. Çün uzun arzular dünyanın ağıllı insanları tərəfindən, məsum insanları tərəfindən bəyənilməyən işlərdəndir. Hətta bir gün deyirlər peyğəmbər İslam oturmuşdu. Qumun üstündə bir dənə çərçivə çəkdi bu çərçivənin içində bir dənə nöqtə qoydu və nöqtədən çərçivəyə qədər xətlər çəkdi. Sonda 2 dənə xətti çərçivədən kənara çıxartdı. Sual eladdilər ki: "Ya Rasulullah, bu nədir?" Peyğəmbər dedi: "Mən elə sizdən soruşmaq istəyirdim, bu nədir?" Bilmədikdən sonra Peyğəmbər buyurdu: "Bu çərçivə dünyadır, Ortada olan nöqtə insandır. Və nöqtədən çərçivənin xətlərinə tərəf uzanmış xəttlər insanın dünya həyatında qarşılaşdığı şeylərdir. Amma bu ki mən nöqtədən uzadıb çərçivədən də çıxartmışam, bu insanın arzuları, xəyallarıdır. O qədər arzuların uzadar ki, dünya həyatı bitər amma insanın arzuları bitməz. İkinci məsələ ki, hədisdə qəlbin qəsavəti nə səbəb olacaq? İş kimi deyilib, insanın arzusunun uzun olmasıdır. İslam peyğəmbərindən bir hədisdə qəlbin qəsavət tutması üçün 3 üç dənə səbəb zikr olunub. Peyğəmbər buyurdu: "Səlosun yuqsinul qalbi." 3 dənə şey insan qəlbinə qəsavət gətirər, insan qəlbinə qaranlıq gətirər. İstimaul laf və talabus say və etyanu bab sultan buyurdu boş şeylərə qulaq asmaq faydasız şeylərə qulaq asmaq insan qəlbin qaraldar insan qəlbin daşa döndərər istər bu musiqi olsun istər nitq olsun fərqi yoxdur boş şeylərə qulaq asmaq faydasız şeylərə qulaq asmaq insan qəlbin qaraldar və təlavuz seyd təhfəh üzündən eş işrət üzündən ovələməc Çiftən hansısa ova gedib hansısa canlının həyatına son qoymaq insan qəlbini qaraldar. Və etyanubab sultan və şahların, bəylərin, padşahların qapısına get-gəl eləmək insan qəlbini qaraldar ki, gedib onların zülmüzündən, haqsızlıq üzündən qurduqları o batil həyatı görüb və bunların çox rahatlıqla insanların qanı bahasına, insanların ömrü bahasına Başa gəlmiş o həyatda deyib gülə yaşayışların görmək, peyğəmbər buyurdu onların qapısına get-gəl eləmək insan qəlbinə qəsavət gətirib insan qəlbin qaraldar. Ki insan o haqsız həyatı görüb, batil həyatı görüb allansa insan qəlbin qaraldan səbəblərdəndir. İmam Sadiq alayhissalam bir hədisdə qəlbin qaralmasına səbəb kimi buyurdu. Enhaukum en tutrihu tura ba ala zibil arham Sizə nəhy eləyirəm öz yaxınlar üzünə torpaq tökməkdən. Yəni insanın yaxınları dünyadan getsə, insanın özünün öz yaxınının bədəninin üzərinə torpaq tökməsi deyiblər, qəlbə qəsavət gətirir. İnna zalika yu'risul qasa və men qasa qalbu ba'da min rabbihi azza va jalla. Ki bu qəlbi qaraldar, qəlbi daşa döndərər. İnsanın dünənə qədər sevdi insanı öz yaxının bu gün torpağa bastırıb torpağa qoyub və özü öz əliylə birbaşa bədəninin çi göründüyü sürətdə bədəninə torpaq tökməsi qəsavət gətirən məsələlərdəndir ki, İmam Sadiq alayhes salam buyurdu bu, insanın Allahdan uzaqlaşmasına səbəb olar çünki qəsavət qalb insanı Allahdan uzaqlaşdırır. Yəni İslamın qanunları çox zərif, çox dəqiq, hətta qəsavət gətirən məsələlərdən biri maraqlıdır. Çox sadə bir məsələ. Çünki məsələn insanın qonaq gəldikdə qonağı qarşılaması. Deyilib İslam qanunlarında qonaq gəldikdə hətta qonağı evə aparanda qonağın e, çantalarına, vəşlərinə kömək eləmək müstəhəbdir evə tərəf aparmağa. Amma indi birdən qonaq getməyə dursa, deyiblər lazımdırsan qaçıb ona kömək edib sumkalarını aparasın. Çünki bu iş qalbin qaralmasına, qəsavətə səbəb olur qəlbin qəsavət tutmasına səbəb kimi bunu da zikr edilibdir ki, qonağın bədreqəsində qonağı yola salanda qaçıb onun əşyalarına kömək eləmək. Və bir məsələ də hədisdə deyilib, "Ən nəzaru iləl bəxil yuksil qalb." Fəhl insanın üzünə baxmaq, fəhl insanla oturdur eləmək insanın qəlbin qaraldıb insanın qəlbin daşa döndərər. Allah bizləri dini düzgün düşünüb üz cinaməl elleyen insanlardan qərar versin dünya və axirat öz kitabından ayırı salmasın inşallah assalamu alaykum və rahmetullah və bərəkət